Verək nazirlərə, deputatlara öz maaşlarına bizimkindən yox. O 5000 manat alırlar. Geçsinlər ondan, özlər bazarı qılasın, qulluqçu yox. Və son qiymət artımları ailə büdcənizə təsir edirmi? Əlbət ki, təsir edir. Valla, çox bahadır. Onun qiyməti baha, çörəyin qiyməti? Hər şeyin, hər şeyin qiyməti bahadır. Məndə düzü özüm almıram, kişi alır. Ancaq görürüm ki, kişi gəlir danışır ki, çox bahalıqdır, yağ baha, hər şey bahadır. Ailən sizə əmək var ki, neymək olar? İşləyirsiniz ardasa? Yox, valla. Əlbəttə, hər bir sadə vətəndaş kimi bu mənim üçün narahat edici faktordur. Büdcəmə, ailə büdcənə təhsil olunur ailə büdcəmdə. Çox istəyərdim ki, mən aidiyyəti qurumlar süni qiymət artımının qarşısını almaq üçün müəyyən addımlar atdılar. Normal aylıq büdcəmiz 350 manat. 350 manatda çörək bahalaşanda indi dünən mənim yoldaşım çörək alıb, 65 qəpik idi. Mən məhdəl qaldım, 65 qəpiyə çörək idisə, bu produkt da qalxdıqca onda necə olacaq bilmirəm. Vallahi qardaş, şəxsən mən özüm deyir, zulüm çəkirəm. Çörəyimə görə balama çörək qazanam. Əlbəttə çörək baxalım malıdır, aşağı olmalıdır. Çörək niyə qalxmalıdır? Bizim o çörəyimizdir, bərəkətimizdir. Allah cənab prezidentimizə can sağlığı versin, bizə bir köməklik eləsin. İşləmə bu demən budur. Mən də əziyyət çəkirəm, limon satıram, bal aşağımı dolandıram, çətini çəkirəm. Aylıq nə qədər gəlir bizə? Günə 10 manat işləyən adamam gündəlik. Onunla nağaram. Bəli, yox, mənim belə qanım ona da bərəkət. İndi bugünkü gündə yox, qanım eləmir, belə baxalıqda. Son yox, bizə çoxdan təsir eləyib. Görmürsən, yolu piyada gedirəm. Aylıq qazancınız, əmək haqqınız nə qədər? Aylıq qazancımız demək olar ki, 300-ün üstü biraz. Qanun edilmişsiniz? Yox, nə eləsin. Verək nazirlərə, deputatlara, öz maaşlarına bizimkindən yox. O 5000 manat alırlar. Geçsinlər ondan, özlər bazarı qılasın, qulluqçu yox. Görün bir ay olaraq o 5000 çatırmı, bizə də 300 manat çatsın. Son qiymət artımları ailə büdcəsinə təsir edir mi? Eləyir bənə. Aylıq gəliriniz nə qədər? Gün 10 manat. Yəni necə onunla necə dolanır? Fəhlən. Bəs edirmi sizə? Bir tər dolanırdıq, indi vapşı dolanamayacaq. Ailədə neçə nəfərsiniz? 4 nəfər. Yəni qanun edirmi sizə? Xeyr, xeyr. Əlbəttə, hər kəsə, hər ailəyə olduğu kimi bizim ailəyə də təsir edir. Aylıq büdcəniz nə qədərdir? Aylıq gəlirimiz 1000 manata qədər olsa da, lakin elə tutaq ki, ən kiçik çörək artımının da olmağı mənfi təsir göstərir təbii ki. Bu bütün Azərbaycanda təsir edir, hətta mənfi təsir edir. Aylıq əmək haqqınız nə qədərdir? 600 manat. Yəni sizə bəs edirəm, bax qazın qiyməti baha olması, suyun, kommunalların baha olması? Sərf eləmir, çünki ailə bu dəqiqə elə bir şeydir ki, yəni günlük əmək haqqı, evin işığı, qazı, kommunal xidmətləri, bunları ödədikdə ortalıqda bir şey qalmır yəni. Əlbəttə ki, yəqin ki, hamının büdcəsində olduğu kimi bizə də təsir. Aylıq gəliriniz nə qədərdir? 350 manat. Yəni, ailədə neçə nəfərsiniz? 3 nəfər. Qanun edilmiş sizə 350 manat, 3 nəfər? Qanun eləmir, amma nəyini öhtəyə bu? Yəni, mələk.